Bismillahirrahmanirrahim. Eşhedü en la ilahe illallah vahdehu la şerike lehu ve eşhedü enne Muhammeden abduhu ve resuluhu. Aziz hemvetenler, her birinizi Allah'ın selamıyla selamlıyorum. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Bildiğiniz gibi uca Allah'ın merhameti, rahmeti ve lütfuyla artık biz Ramazan ayının aşamasındayız. Demek olar ki Ramazan ayına bir neçe gün vaktimiz kalmıştır. Həqiqətən də Allah Subhanahu ve Teala'nın bizim bu aya gəlib çatmamıza möhlət verməsinə hər birimiz şükür etməliyik. Həqiqətən də Rəbbimizin bizim üzərimizdə olan nemətləri saymaz və hesablanmaz qədərdir. Ona görə də hər bir müsəlmanın üzərinə düşən vəzifə ilk öncə uca Rəbbinə şükür etməsidir ki, ona bu Ramazana qədər gəlib çatmasına möhlət vermişdir. Xüsusən də bugün koronavirus bəlası ilə əlaqədar olaraq hər birimiz bilirik ki, artıq biz bu iki Ramazan ayını əvvəlki illərdən çox fərqli bir şəkildə keçirə bilərik. Belə ki, evdən çıxmaq qadağası, yəni evdə qal şüarı ilə biz də evlərimizdə qalıb Ramazan ayını keçirməyə məcburuq. Təbii ki, bu il təravih namazları, cəmaat namazları Ramazan ayında ötən illərdə olan həmin o coşku, həmin o həyəcan bu il fərqli bir şəkildə olacaqdır. Bu il hər bir müsəlmanın üzərinə fərdi şəkildə bu ayinləri evində yetirmək düşəcəkdir. Belə ki, ailə başçısı, qardaşlar, analar, bacılar, atalar, babalar, nənələr, hər kəs Ramazan ayını əgər mənalı keçirmək istəyirsə, onların hər biri öz evində cəmaat namazlarına diqqət yetirsinlər, təravih namazlarını yerinə yetirsinlər, cəmaat şəklində yığılıb, əgər arvad, ata, ana, bacı, qardaş, oğul, uşaq, yığılışıb, toplaşıb bir yerə, yəni bir evin sakinləri, evin içərisində təravih namazlarını yerinə yetirsinlər və uca Rəbbimizə dua etsinlər ki, Allah Subhanahu wa Taala bizim üzərimizdən bu koronavirusun müsibətini qaldırsın və xalqımızı, millətimizi bu müsibətin, bu bəladan əmin-aman etsin. Həqiqətən də bizim bugünkü gündə dualara ehtiyacımız var. Xalqımızın, millətimizin, dövlətimizin bu xeyir dualara ehtiyacı var ki, Allah Subhanahu wa Taala bizim hamımızı müvəffəq etsin. Və həmçinin Ramazan ayında çalışmaq lazımdır ki, daha çox xeyirxahlıq edək. Daha çox ailələrə yardım götürməyə çalışaq. Çünki iş yerləri bağlı olduğuna görə, insanlar işləyə bilmədiklərinə görə, bugünkü gündə ola bilər evində yeməyə ancaq quru çörək tapan insanlar var, hansı ki onların səsi çıxmır. Üzlərinin abrından, həyasından utanaraq, abrı həya edərək onlar səslərini çıxartmırlar və uca Rəbblərinə dua edirlər ki, Allah Subhanahu wa Taala onlar üçün bir ruzi yetirsin. Və gəlin, biz də belə insanlara yardım etməkdə səbəb olaq. Və hər birimiz çalışmalıyıq ki, belə insanları axtaraq və gözümüz daima axtarışda olsun ki, bu cür ehtiyaclı insanlar olan kimi dərhal onlara əl tutaq. Həqiqətən də Ramazan ayında edilən sədəqə, Ramazan ayında edilən ibadət başqa aylarda olan ibadətlərdən çox fərqlidir. Və bunun savabı da Allah qatında qat-qat çoxdur. Ona görə də çalışmaq lazımdır ki, bu mərhəmət ayından yetərincə istifadə edək və təbii ki, Ramazan ayının ibadətlərinin tacı namaz ilə yanaşı Quran-ı Kərimdir. Çalışmaq lazımdır ki, bu ayda daha çox Quran oxuyaq, Quran tilavət edək, onun ayələrini, mənasını öyrənməyə çalışaq, ayələrin tədəbbür edək, yəni ayələr haqqında düşünək və həmin ayələrin bizə buyurduğu əhkamlardan özümüzə ibrət çıxarıb onlara əməl etməyə çalışaq. Əziz qardaş babacılar, dəyərli həmvətənlər, təbii ki, bugünkü günlərdə Ramazan ayının əsnasında bir çox insanları Ramazan ayının başlaması məsələsi maraqlandırır. Və təbii ki, bu haqda insanların narahatçılığı
və sualları çoxalır. Və bəllidir ki, bəzi ölkələrdə təqvimlə, bəzi ölkələrdə ayı müşahidə etməklə, bəzi ölkələrdə başqa bir müsəlman ölkəsinə harada ki ayı izləyirlər, onlara baxıb əməl etməklə Ramazan ayı girməsi və ya Ramazan ayının sona yetməsi müəyyənləşir. Və təbii ki, biz bu ildə əvvəlki illərdə də olduğu kimi tövsiyəmiz ondan ibarətdir ki, bu məsələdə bir-birinə qarşı anlayışlı yanaşmaq lazımdır. Bu məsələdə kimsə əgər yaşadığı dövlətlə, hətta dövlət təqvimlə təyin etsə belə, əgər bu dövlətlə gedirsə, kimsə o insanlara xor baxmasın. Və yaxud kimsə başqa bir rəyi söyləyirsə, deyir ki, məsələn, deyir ki, mən məsələn Məkkə ilə oruç tutacağım, Məkkə ilə açacağım orucumu. Və kimsə deyirsə ki, mən Türkiyə ilə başlayacağım, Türkiyə ilə qutaracağım. Və ya hər hansı bir başqa bir müsəlman ölkəsi ilə başlayıb onlarla qutaracağım. Bunların hamısına geniş baxmaq lazımdır. Yəni, bunların heç birini qınamaq lazım deyil. Və təbii ki, şəriətimizin bizə buyurduğu hökum bir dənədir. Hökum ondan ibarətdir ki, Peyğəmbərimiz sallallahu aleyhi və sələm bizə buyurub ki, ayı gördükdə, yəni yeni doğmuş hilalı gördükdə orucunuzu, yəni Ramazan ayını başlayın. Və yeni doğmuş ayı, yəni hilalı gördükdə isə orucunuzu bitirin. Demək ki, Ramazan ayının başlaması və sona yetməsi ay ilədir. Ayın müşahidə edilməsi ilədir. Şəriətdə bunun bir anlamı var ki, yalnız budur. Lakin bəzi dövlətlər buna əməl edirlər və bəziləri buna əməl etmirlər və bunun əvəzində astronomik hesablamalara əsaslanaraq bayramları təyin edirlər. Hər halda hər nə olursa olsun, təbii ki, biz çalışmalıyıq ki, Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin buyurduqlarını yaşayaq və onları yaşadaq. Lakin biz bu məsələdə fikir ayrılığının olmasını qəbul etməli və qarşımızdakı insanlara da sayğı ilə, hörmət ilə və anlayışla yanaşmalıyıq. Və bunun da bizə çox faydası var. Əvvəla biz müsəlmanlara qarşı, müsəlman qardaş və bacılarımıza qarşı kin-küdurət bəsləməməliyik. Çünki Ramazan ayı bizə mərhəmətli olmağı, rəhimli olmağı və bir-birinə qarşı xoş davranmağı öyrədir. Belə olan təqdirdə biz öz müsəlman bacı və qardaşlarımıza qarşı nə üçün qəddarcasına, nə üçün kobud, nə üçün acı, nə üçün xoşa gəlməz əhval-ruhiyyədə çıxmalıyıq. Əlbəttə ki, bu bizim üçün yol verilməzdir. Çünki Ramazan ayı bizə bunu öyrətmir. Ramazan ayı tam əksini bizə öyrədir. Biz bir-birimizi sevməliyik, bir-birimizin Allah qatında bacı və qardaş, doğma əziz olduğumuzu etiqad etməliyik. Və biz bunu dərk edib və bunun üçün çalışmalıyıq. Bunun üçün addımlar atmalıyıq. Ona görə də əziz qardaş və bacılar, dəyərli həmvətənlər, uca Allahdan diləyirəm ki, Allah Taala bizi qarşıdan gələn Ramazan ayında müvəffəq etsin. Allah Taala bizim hər birimizə bu ayda gözəl əməllər etməyə müvəffəq etsin. Və Allah Taala bu ayda bizim üzərimizdə bu virus bəlasını qaldırsın və biz də sağ salamat bu bəladan qurtulub Allahın mərhəməti və rəhməti ilə öz yurdumuzda, öz vətənimizdə rahat gəzək dolaşaq. Allah Subhanahu wa Taala'ya şükrümüzü edək və həqiqətən də Allahın bizim üzərimizə nemətləri çoxdur. Biz onları sayıb qurtarsaq yetməz. Lakin hər bir işdə bir xeyir vardır və biz də bu virus bəlasında özümüzə müəyyən ibrətləri çıxarmalıyıq. Və mən düşünürəm ki, bu virusda ən böyük dərs, ən böyük ibrət bizim üçün vaxt nemətidir. Həqiqətən də bu Ərəfədə vaxtın nə qədər dəyərli olduğu hər bir kəsə məlumdur. Baxın, biz SMS göndəririk və 2 saatlıq vaxt alırıq. Siz diqqət etsəz, biz 2 saat ərzində nə qədər işlərin öhdəsindən gəlirik. Demək ki, biz 2 saat ərzində bu qədər faydalı bir işlərlə məşğul ola biliriksə, gün ərzində baxın, biz neçə 2 saatları itiririk başqa vaxtlar. Həftələrə vursaq, aylara vursaq, illərə vursaq, görün biz nə qədər vaxtımızı israf etmiş oluruq. Həqiqətən də
Biz elimizde olan nimetlerin qədrini layiqincə bilmirik. Layiqincə değerlendirmiş o nimetleri. Çalışmaq lazımdır ki, bundan sonra kalan ömrümüzdə həmin vaxtları, həmin nimetleri doğru düzgün değerlendirək. Və bu bizim için olduqca vacibdir. Allah'tan bu işte bize müvaffaqiyyət verməsini diləyirəm. Və Allah'tan bir daha diləyirəm ki, Allah Teala bizim üzerimizin bu belanı kaldırsın. Xalqımızı, milletimizi, dövlətimizi bu beladan salamat etsin. Və tezliklə hər bir insan, hər bir müsəlman öz normal hayatına qayıtsın. Və Allah Teala bizi bu gözəl ayda müvaffaq etsin. Hər birinizi Allah'a emanet edirəm. Allah Subhanahu wa Teala hamınızı müvaffaq etsin. Vassalamu alaikum ve rahmetullahi ve berekatuhu.